axşamınız xeyir. Dekabr ayının 31-ni olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində havanın yağmursuz keçəcəyi gözlənilir. Bəzi yerlərdə duman olacaq, qərb küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında havanın yağmursuz keçəcəyi gözlənilir. Gecə 2-7 dərəcə Şaxda, gündüz müsbət 5-10 dərəcə olacaq. Şərqi Zəngəzurda havanın yağıntısız olacağı ehtimalı olunur. Temperatur gecə mənfi 3-8 dərəcə, gündüz 2 dərəcə Şaxtadan 3 dərəcədə istini göstərəcək. Qarabağ, həmçinin Daşkəsən Qədəbəydə havanın yağmursuz keçəcəyi gözlənilir. Hərarət gecə mənfi 3-8 dərəcə, gündüz 2 dərəcə Şaxtadan 3 dərəcədə isti təşkil edəcək. Gəncə və Qazax, Goranboy, Tərtər, Füzulidə havanın yağıntısız olacağı ehtimalı olunur. Sinoptiklər gecə 3 dərəcə Şaxtadan 2 dərəcədə isti, gündüz müsbət 7-12 dərəcə olacağını vəd edirlər. Şimal, qərb və şimal rayonlarında havanın yağıntısız olacağı gözlənilir. Gecə 3 dərəcə Şaxtadan 2 dərəcədə isti, gündüz müsbət 7-12 dərəcə. Dağlarda gecə mənfi 4-9 dərəcə, gündüz 2-5 dərəcə isti olacaq. Mərkəz aranda yağıntısız hava şəraiti müşahidə ediləcək. Termometrlər gecə 1 dərəcə Şaxtadan 3 dərəcədə isti, gündüz 8-13 dərəcə istini göstərəcək. Cənub bölgəsində havanın yağmursuz keçəcəyi ehtimalı olunur. Hərarət gecə 4-6 dərəcə isti, gündüz müsbət 8-12 dərəcə. Dağlarda gecə 1 dərəcə Şaxtadan 2 dərəcədə isti, gündüz 3-5 dərəcə isti təşkil edəcək. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Cənub küləyi əsəcək. Havanın temperaturu gecə 3-5 dərəcə isti, gündüz müsbət 7-10 dərəcə olacaq. Gəncə şəhərində yağmursuz hava şəraiti hökm sürəcək. Gecə mənfi 2, gündüz 11 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz. Və son deyimimə görə Gəncə şəhəri Bayraq Meydanının qarşısında yerləşən Brent House mağazasına təşəkkürümü bildirirəm. Gününüz xeyirli və uğurlu keçsin. Salamat qalın.